Ay qadı gözəl Fatimə gülü Həzrəti bibi Ya rəhimətə Böyük ruhanilərdən ki, ustadlarımızdan olubdu, Həcı Adil Molayı ki, bu günləri torpağa tapşırılanıbdı. O və onun timsalında olan cəmi alimlərimizin ruhunun şad olması xatirinə salavat hədiyə eləyək. Bəhsimiz şükürdü ki, iki gecə Söhbət olundu xauf və rəcadan, Allaha ümid eləmək və Allaha günah etməkdən qorxmaq. Bugünkü bəhsimiz Allah Teala həzrətlərinə şükür etməkdən ibarətdir. İnsan necə eləsin ki, Allaha şakir olsun? Hər əməl, hər müvəffəqiyyət, hətta Bəlanla ki, insan üz-üzə gələndə eləyə bilsə ki, Allaha şükür eləsin, Allah Teala o bəladan betərindən saxlayar. Lə-in şəkərtum, lə-əzidənnəkum. Allah Teala həzrətləri buyurub ki, hər o bəndəm ki, mənə şükür eləsə, Mən o bəndəmin nemətlərini artıq eləyərəm. Allah Teala insana çoxlu nemətlər əta eləyibdi. İnsanın əzaları Allahdan nemətdir. İnsanın ailəsi Allahın nemətidir. Balaları Allahın nemətidir. Nəvələri Allahın nemətidir. Qardaş bacıları Allahın nemətidir. Dostları Allahın nemətidir. Elm Allahın nemətidir. Helm Allahın nemətidir. İradə Allahın nemətidir. Səbir Allahın nemətidir və ilə axır. Allah Teala Quranda buyurur ki, əgər siz dursaz Allahın nemətlərini sayıb qutarmağa, sayıb qutara bilməzsiniz. O qədər çox Allahın nemətləri vardır. Bəs biz insanlar bu nemətləri əlimizdə saxlamaqdan ötəri, çox-çox Allaha şükür eləməliyik. Elə eləməliyik ki, Allaha şükür eləmək bizdə xasiyyətə çevrilsin. Allaha şükür eləməyə adət eləməliyik. Dünyada çoxlu günahlar vardır ki, biz o günahlara adət eləmişik. Dünyada çoxlu Allah bəyənməyən əməllər vardır ki, artıq bizim adətlərimizin içərisinə daxil olubdu. Biz o adətlərdən xilas olub, Allah Teala'ya şükür eləməkliyə adətgir olmalıyıq. Allah Teala Quran-ı Kerimdə buyurur ki, Əzkuruni, məni xatırlıyor. Hər yerdə olsuz, məni yad eləyir. Və heç vaxt məni yaddan çıxartmıyor. Əzkuruni, məni yad edin ki, əzkurkum, sizi yad eləyir. Əgər Allah Teala görsə ki, biz özümüzü Allaha o cür bəndə eləsək, o cür bəndəçiliyə imkan tapsaq, tofiq tapsaq, Biz hər o yerdə ki, Allahı yad eləyərik, Allahı yaddan çıxartmarıq, Allaha gözəl bəndə olmaqlıqdan ötəri çalışarıq. Allah Teala da buyurur ki, əzkurukum, mən də bir Allah kimi sizi yad eləyərəm. Harda mənə ehtiyacınız olsa, mən sizin ehtiyacınızı ödəyərəm. Bizim Allahdan başqa kimə ehtiyacımız var ki, həqiqətdə? Allah bizim ehtiyacımızı ödəməsə, Kim bizim ehtiyacımızı ödəyə bilər ki? Allah bizə yardım eləməsə, kim bizə yardım eləyə bilər ki? Allah bizə şəfaət eləməsə, kim bizə şəfaət eləyə bilər ki? Əzkuruni, əzkurukum, vəşkuruni, və la təkfuruni. Allah-u Teala buyurur ki, məni yad eləyin.
məni xatırlayın, mən də sizi yad eləyim, mən də sizi xatırlayım. Allah Teala deyir ki, mənə bəndə olun, mən də sizə Rəbb olun, mən də sizin Allahınız olun. Əgər mən Allaha bəndə olsam, Allah da mənə Allahlıq eləyər. Əgər mən Allaha bəndə olmasam, mən Allahdan rəhmət, şəfqət nə cür diləyə bilərəm ki, mən onun əmrlərinə tabi olmuram? Günah qabağa gələndə Allahı yad eləmək ən böyük şükürdəndir. Günah qabağa gələndə insan ki Allahı yad eləyir, bu onun ən böyük Allahdan tofiqidir, tofiq tapıbdır. Nə çox insanlar vardı ki, günlərin bu günlərində də nə təziyyədarlıq, nə əzadarlıq, nə İmam Hüseyn ağaya hörmət, nə şəriətə hörmət, sanki heç müsəlman deyirlər. Adi günlərdən çox bu günlərdə günah eləyənlər vardı. Adi günlərdən çox bu günlərdə Allahın əhkamını sındıranlar vardı. Adi günlərdən çox bu günlərdə Allaha üsyan eləyənlər vardı. Bu özü bir bəladır, tutub onları. Özü bir bəladır onları tutub. Amma o bəndə ki, günah qabağa gələndə Allahı xatırlayır, qorxur Allahdan, səbr eləyir, günahı başından rədd eləyir, ötürür ki, günah çıxsın, geçsin. Bir təhər canını saxlayır o günahdan, bu Allahı xatırlamaqdır. Bu Allahı yad eləməkdir. Allah da cavabsız qoymur onu. Azkurukum. Deyir, sən məni yad eləyirsən, sən məni yad elədiyin təqdirdə, mən də səni yad eləyirəm, mən də sənə yardım eləyirəm, mən də sənə kömək oluram, mən də səni öz pənahımda qoruyub saxlayıram. Və şkuruli və mənə şükür eləyir. Günah qabağa gələndə günahdan yayınmaq Allaha şükür eləməkdir. Günahdan imtina eləmək Allaha şükür eləməkdir. Və la təkfuruni, Allah Teala buyurur, məbada mənə küfr eləməyəsən, mənim əmrlərimi sındırmayasan, məbada mənə ehtiramsızlıq etməyəsən. Sanki Allah Teala bu ayə ilə bizə rəhm eləyir. Məbada Allah deyir ki, mənə küfr eləməyəsən ki, mənim bəlamdan qutara bilməzsən. Allahdan gələn bəladan heç kəs qutara bilməz. Və Allah göstərməsin ki, Allah birinə bəla versin. Allah göstərməsin ki, Allah birinə bəla nazil eləsin. Əmir-əl-müminin Əli ibn Əbi Talib əleyhissalatu vəssalam duayı Kümeylidə buyurur, Allahümmə əğfirliyə zunubəlləti tunzilul bəla. Pərvərdigar-ı aləm, bizim o günahlarımızı bağışlayın ki, bizə o günahlar bəla nazil eləyir. Allah bizə bəla nazil eləyən günahları bizdən rəf o dəf eləyin. Və la təkfiruni, Allah Teala buyurur, mənə küfr etmə. Və qeyd etdi ki, insanın əzası, insanın varlığı özü bir dənə nemətdir. Biz gərək bu nemətə doğru şükür eləyək. Bu nemətləri hər gün yad eləyək, şükür eləyək. Bir nəfər var idi, bəsicidən idi, söhbət eləyirdi. Deyir, məscidə gedirdim cəmaat namazına, bəsic, yəni Allah yolunda könüllü cihad eləyənlər. 5 il, 10 il, nə qədər Allah yolunda cihadlarda iştirak eləyibdir, canlı xərcləyib Allah yolunda. Bir gün deyir, bəsic müddətim tamamlandı, gəldim mən də öz şəhərimdə, öz kəndimdə ailəmlə bir yerdə yaşamağa başladım. Və günlərin bir günündə məscidə cəmaat namazı üçün, cəmaat namazında iştirak eləməkdən ötəri tələsirdim. Ha evdən çıxanda bir ayaqqabı, bir başmaq tapım ki, çölçülüyü olsun, tapa bilmədim. Başladım deyinməyə. Dedim, Pərvərdigar-ı aləm, bir ömür sənin yolunda cihad eləmişəm. Bir ömür sənin yolunda can xərcləmişəm. Bir dənə bayırçılıq başmağım yoxdur. Ələ bir dənə kəmköhnə hardan evdən yamaq yırtıq tapdım, deyir, geydim ayağıma. Gəldim məscidə,
Gəldim məscidə, namaz qılırdım, gördüm məndən öncəki səhvdə. Səhvlər düzülmü? Mənim qabağımda səhvdə dayanıb namaz qılan. Rükuya gedir, qırç-qırç bundan səs gəlir. Səcdəyə gedir, bundan bir xırçıltı səsi gəlir. Səcdədən qalxır. Bu deyir ki, mən elə təsəvvür elədim ki, bunun cibində, ya bunun üstündə, bunun kəmərində, ya qılınc var, ya xəncəl var, ya hər hansı bir dəmir aləti var, ya silah var, odlu silah var. Deyəcəkdim ona ki, namaz qılanda insanlara niyə əziyyət edirsən ki? Bu cürlə. Yəni, birinci namazı qıldıq, qutardıq, təməlləşəndə dedim ki, səhvdə niyə sakit dayanmırsan ki? Dedi, ağa bağışda, yinan, mən kimə neynədim ki? Dedi, yox, sənin üstündə dəmir aləti var. Ayağını uzatdı, üzr istəyirəm, şalvarının balağını bir az çəkdi yuxarı, ayağını göstərir, dedi, yox, mənim ayağım yoxdur dizdən aşağı. Bunun ayağı protestdir. Dedi, mən Allah yolunda cahatda ayağımı itirmişəm. Bu adam xəcalət çəkir. Çox xəcalət çəkir. Üzrxahlıq istəyir ondan. Deyirsən Allah mənə bağışla. Mən bilmədim filan. Alnını qoyur səcdəyə. Başlayır şükür eləməyə. Deyir pərvərdigarı aləm. Özü ilə Allahı arasında. Deyir pərvərdigarı aləm. Sən məni bağışla. Mən sabahdan məscidə gəlməyliyidən ötəri özüm üçün başmaq axtarırdım, ayaqqabı axtarırdım, qalmayan sözlərlə deyinmişəm. Allahla yanı deyinib ki, bir ömür cahad eləmişəm. Nədir ki, ya, bir cüt başmaq nədir ki, Allah mənə onu yetirmirsən. Məscidə gəlməyliyə başmaq tapmıram. Pərvərdigarı aləm, filankəsin heç ayağı yoxdur səsini çıxartmır. Filankəs sənin yolunda ayaqlarını itiribdir, heç cınqırını da çıxartmır, namaz da qılır, hələ bir mən ondan irad da tuturam. Allah sənə şükürlər olsun ki, mən səlamət qalmışam. Həzrət Peyğəmbəri Xuda buyurur ki, heç vaxtı özündən aşağıya baxma. Allahla bəndəçilik mudara eləyəndə, Allahla bəndəçiliyi, bəndəçilik telləri yaradanda, Allahdan bir şey istəyəndə heç vaxt özündən aşağıya, özündən yuxarıya baxma. Həmişə özündən aşağıya bax. Sənin səviyyəndən də aşağı olan insanlar, həyat tərzi ağır olan insanlar, ailə tərzi ağır olan insanlar, can sağlığası təhlükədə olan insanlar, xəstəliklərə mübtəla olan insanlar, xəstəlikdən əziyyət çəkən insanlar, azadlığından məhrum olmuş insanlar, əminamanlıqdan məhrum olmuş insanlar, ailəsinin içərisində cürəbəcürə evlad və digər problemlərlə üzləşən insanlar ki vardı, onları yad elə, şükür elə Allaha. İsyan eləmə Allaha və la təkfuruni, küfr eləmə Allaha. Özündən aşağı səviyyəyə baxkinan şükür elə Allaha. Özündən yuxarını axtarma. Maddi cəhətlə dünya ölçülmür. Keçən bəhslərdə də toxunduq. Mirzə Məhdi Nəraqi böyük alim olubdur, böyük ruhani olubdur, böyük əxlaq, irfan üstadı olubdur, amma varlahalla alim olub. Və bir dərvişlə qissəsini danışdı. Ki, dərvişə deyir ki, sən bir dənə kəşkülündən keçmirsən Allah yolunda, mən bütün varımdan, dövlətimdən bir ləhzə gözvə açıb yumana qədər Allah yolunda fəda elədim. Yəni, nə pulla deyil, nə kasıbçılıqla deyil. İman nə pulluya baxmır, nə kasıbçılığa baxmır. Amma bunu da bilək. Bunu da yəni, Peyğəmbərdən və Əyimmə əleyhimissalamlardan bizə göstəriş vardı ki, çox vaxtı varlı olmaq da insanı zəlalətə aparır, çox fəqir olmaq da insanı zəlalətə aparır. Bəzi adamlar günah eləyir, fəsad eləyirlər, varın çoxluğundan pulunu lazımi yerə xərc eləmir, varını, imkanını Allah yolunda sərf eləmir, amma israfçılıqda, haramda, günahda, şöhrət pərəstlikdə və ilə axır ki, Allah Teala'nın bəyənmədiyi yerlər ki, vardır. Malını, pulunu ora xərcləməkliklə dünyadan bu cür ləzzət alır, Allahı unudur. Bəzi kəslər də fəqirçilikdən kasıb olur.
dinin satanların əksəriyyəti fəqirlər olubdur. Fəqirçiliyə tab eləmirdi. Kasıbçılığa tab eləmirdi. O fəqirlər ki, özlərindən yuxarıya baxıblar həmişə. Özləri ilə bərabər olanlara baxmayıblar. Biz həmişə orta mövqeydə olmalıyıq. Həmişə Allah Teala'ya yalvarmalıyıq ki, Pərverdigar-ı Aləm, bizi yolumuzdan azmaqlığa qoyma və bizi o qədər də fəqir eləmə ki, bizi özündən başqa heç kəsə möhtac eləmə ki, biz də dinimizi satmayaq. Allah göstərməsin, insan dinin, əqidəsin, etiqadın, fəqirli, dolanışığın ağır olmaqlığı ucbatından satar, sonra da özünə haqq qazandırar. Deyər Allah məni belə yarattı da. Allah bu cür nə istədi? İmam Rıza əleyhissalatu vəssalamın bir sahabəsi var idi, mümin mütədəyyin bir sahabəsi. Bir gün Kərbəlaya ziyarətə gəlir. Bunun da bir uşaqlıq dostu var idi. Gecə gəlir, bunun evində qalır. İki gündən sonra Ramazan ayı daxil olur. Ramazan ayı daxil olandan sonra bu baxır görür ki, ev yiyəsi oruç tutmur. Deyir, yəqin xəstəsən. Deyir, xeyr. Deyir, bura sənin evin deyil. Deyir, evimdir. Deyir, bə niyə oruç tutmursan? Deyir, mən dinimi satmışam. Deyir, necə dinimi satmışam? Uşaqlıqdan mümin, mütədəyyin, təqvalı, imanlı, bir-birləri ilə dost, bir-birləri ilə mehriban böyüblər. İndi bu Kərbəlada yaşayır, bu Tuz şəhərində yaşayır. Deyir, mən çox fəqir oldum. Ailəni dolandıra bilmədim. Və günlərin bir günündə Harun Ər-Rəşid məlun məni çağırdı. Mənə bir vəzifə tapşırdı. Çoxlu məvacib mənim üçün ayda ayırdı. Amma məndən istədi ki, Bəni Haşimin balalarından mənə casusluq eləyin. Bəni Haşimdən, yəni İmam Musa-i Kazım əleyhissalamın özü və evladlarından mənə casusluq eləyin. Deyir, bu minvandan 50-dən çox imamzadı öldürtdürmüşəm mən. 50-dən çox imamzadı öldürtdürmüşəm. Da iş o yerə gəldi ki, na ümid oldum Allahdan, namazı da tərk etdim, orucu da tərk etdim, da mənim ibadətim filanım da mənə lazım deyil. Bu deyir ki, mən sənin evində qalmaram. Çıxır bunun evindən. Ziyarətini eləyir, gəlir Məşhəd şəhərində İmam Rıza əleyhissalamdan görüşür, Yəbnə Rəsulillah filan kəsi ki, yəqin tanıyırsınız, dedi, bəli. Dedi, daha indi nə namaz qılmır, nə oruç tutmur. Halı hikayəti danışır, imam ağlayır. Amma deyir ki, onun ən böyük günahı imamzadələri öldürtdürmək yox, Allahdan naümid olmaqlığıdır. Allahdan ki, naümid oldu, ən böyük günah, ən böyük fəsad orada mürtəkib olubdu ki, Allahdan rəhmətdəllərin qırıbdır. Əmirən müminin Əli ibn Əbi Talibin bir sözü vardı. Buyurardı ki, fəqirlik ki, insanları hər cür günaha sövq eləyir. Şeytan fəqirliklə çox qəlblərə yol tapır. Əli əleyhissalam buyurur, fəqirlik əgər insan surətində olsaydı, mən onu öldürərdim, insanların canı qutarardı onu. Bəs belə olan halda Allaha çox-çox şükür eləyənlərdir nicat tapan. Fəqir halında da Allaha şükür eləyən, dövlətli halında da Allaha şükür eləyən, xəstə halında da Allaha şükür eləyən, sağlam halında da Allaha şükür eləyənlərdir ki, Allah onları öz pənahında hifz eləyər ki, Quran buyurur, لَاِنْ شَكَرْتُمْ لَعَزِيدَنَّكُمْ Əgər siz mənə şükür eləsəz, Allah da vədə verir. Məhz etdiyiniz şükürlərin müqabilində sizə öz nemətlərimi artıq eləyərim. Nə gözəl olar ki, insan hər gün bir 50 dəfə, 100 dəfə deyə Elhamdülillahi Rabbil Aləmin ki, İmam-ı Sadiq əleyhissalam buyurur ki, şükürlərin ən böyüyü, duaların ən fəzilətlisi Elhamdülillahi Rabbil Aləmindir ki,
İmam-ı Zeynəl Abidindən hədis vardır ki, İmam-ı Zeynəl Abidin ağanın bir dəvəsi var idi, dünya malından bir dənə dəvəsi var idi. Bu dəvə bir gün itir. İmam-ı Sadiq və yaxınları bu dəvəni axtarırlar. İmam-ı Sadiq ağa, üzr istəyirəm, İmam-ı Sadiq ağa, yox, İmam Zeynəl Abidin ağa, üzr istəyirəm. İmam Zeynəl Abidin əleyhissalam. Bu dəvəni axtarırlar, İmam-ı Zeynəl Abidin ağa buyurur ki, hər kəs bu dəvəni axtarıb tapsa, onun haqqında elə bir böyük dua eləyəcəm ki, ondan böyük dua yoxdur. Sahabələrdən biri dəvəni tapır, sevinə-sevinə gəlir, Yəbnə Rəsulillah, dəvəvi tapdım, buyur, təhvil verir İmam Zeynəl Abidin əleyhissalama. İmam əleyhissalam buyurur ki, Əlhamdülillahi Rəbbil aləmin, Allah bunun savabını sənə hədiyyə eləsin. Bu ki, namazdakı hər gün bunu zikr eləyir, insan axı bir dənə nemət əlində olanda, daiman ondan olanda çox qədrin bilməz. Da insanın ona görə də bir adı nisyandır, unudandır. Deyir, Yəbnə Rəsulillah, bəs bundan böyük dua yoxdur. Sən demişdin axı, ən böyük duanı onun haqqında eləyəcəm. Dedi, and olsun Allaha ki, canım onun əlindədir. Bu duadan böyük dua yoxdur. Və bundan böyük şükür yoxdur. Və bundan fəzilətli bir nida yoxdur. Əlhamdülillahi Rəbbil aləmi. Ola bilər ki, birinin xəstəsi olsun. Ola bilər ki, birinin zindanda olanı olsun. Ola bilər ki, birində hər hansı bir çətinlik olsun. İqtisadi çətinlik olsun, mənəvi çətinlik olsun, mühitin öz çətinliyi, təbii ki, vardır mühitin çətinliyi. Küfür yox, şükür eləmək lazımdır. Nə qədər bunların haqqında şükür eləyək Allah təbarəkə və təala, o qədər bizi bəladan xilas eləyə. Bir mümin ailə vardı, bu qissəndə deyim sözə tamam verək. Bir mümin ailə var idi. Qonşularından əziyyət çəkirdi. Qonşuları ailəlikcə bunları hər gün sabahdan axşama qədər küfr eləyərdi, söyərdi, təhqir eləyərdi, əziyyət eləyərdi, oğurluq eləyərdi həyətlərindən. Təhqirlər, söyüşlər bu cür nə əziyyət çəkərdi Peyğəmbər əleyhissalamın zamanəsi idi. Bu ev yiyəsi bir özüdür, bir xanımıdır, bir dənə də aman zaman qızı vardı. Ata da mümin, qız da mümin, xanım da mümin. Deyirlər ki, səbr eləyək də, gərək bir nə olar. Axırda da bunların səbirləri aşır daşır. Qonşudan ki, o qədər əziyyət çəkirlər, səbirləri aşır daşır. Gəlir Həzrət Peyğəmbərin məhzərinə, ya Rəsulallah, sənə şikayət eləyirəm qonşumla. Deyir, nədir şikayət o? Deyir, mənim qonşum gecə gündüz mənim abrıma aparır, mənə əziyyət eləyir, həm malıma, həm canıma, həm ailəmə zülm eləyir. Biz də mömin adamı, faqir adamı, Allah tanıyan adamı, ya Rəsulallah, sənə şikayət eləyirik onlardan. Həzrət Peyğəmbər münacat eləyir, deyir ki, sənin qonşuğun hələ bundan bir yana 30 il ömrü vardır. 30 il sən gerək buna səbr eləyəsən. Bu adam baxır Peyğəmbər əleyhissalama, salır başını aşağı, sidqi qəlbinlə deyir ki, Əlhamdülillahi Rabbil aləmin. Şükür eləyir Allaha. Qaydır gəlir, görür ki, xanımı ilə qızı qapıda bunu gözləyirlər. Ki, nə oldu Peyğəmbərə şikayət elədim, birinci xanım soruşur. Deyir, şikayət elədim Peyğəmbərə. Peyğəmbər əleyhissalam buyurdu ki, hələ 30 il siz bu cürlə bunun cəfasına səbr eləməlisiniz. Xanım deyir ki, bəs sən nə dedin Peyğəmbərə? Deyir, mən dedim ki, şükür Allahın məsləhətinə. Deyir, əgər sən şükür eləyirsən, elə mən də deyirəm, Əlhamdülillahi Rəbbil aləmi. Da bir kəlmə də danışmır. Qız yaxınlaşır ata-anasına, deyir ki, ay atam anam, nə oldu? Məsələ nə yerdə qaldı? Hal-hikayətdən xəbərdar eləyirlər öz balalarını, qız da sidqi qəlbindən deyir, Əlhamdülillahi Rəbbil aləmin, görürlər, qonşunun evindən vaşivən qalxdı. Nə oldu, qonşu dünyadan getdi? Qalır təəccüblü, Peyğəmbər yarım saat qabaq söz deyib ona. Qeydir gəlir Həzrət Peyğəmbərin məhzərinə, ya Rəsulallah, deyir, hə,
onda ki siz şükür elədiniz, həqiqətən də onlar 30 il bundan bir yana da sizə əziyyət edəcəklər. Onda ki sən şükür elədin, Allah 10 il götürdü onlardan. 10 il onların ömründən getirdi. Xanımın şükür elədi 10 il. Balon evladın şükür eləyəndə Allah dedi ki, yox, bunlara əziyyət eləməzdim. Bunlar həqiqi mənim bəndələrimdir. Ki Allah özü verdi cəzalarını. Yəni şükür eləməklik təkcə o demək deyil ki, mən o mənada başa düşməyək şükrü üzr istəyən böylərdən cavanlara deyirəm. O mənada bilməyək şükür eləməklik ki, mən Allaha şükür eləyirəm, elə Allah da mənə bəla verir, əziyyət verir, cəfa verir, mən də elə şükür eləyirəm də. Bu mənada insanda ümid olmalıdır şükür eləməkliyə. Biz Allaha ona görə şükür eləyirik ki, nə qədər Allaha çox şükür eləsək, Allah Taala mühitimizdə, ictimaiyyətimizdə, iqtisadiyyatımızda, cəmiyyət arasında olan çoxlu problemlərimizi şükür eləməklə, Allaha həmd-i səna eləməklə, Allaha güvənməklə Allah aradan qaldırar inşallah. İltiması dua ediblər, Allaha and verək öz izzəti cəlalına. Xəstələrə yoxdan var olan şəfai acil inayət eləsin. Ustaqları tezliklə azad eləsin. Cəmi ən çətinlikdə olanlarımızın çətinliklərinin asan olunması xatirinə 5 dənə əmmə yücibun deyirik inşallah. Bismillahirrahmanirrahim. Əmmə yücibun muzdarrə idam dəahu في الصوم أما يجيب المضطر إذا دعاه ويكشف السوء أما لا إذا ويكشف السوء أما يجيب المضطر إذا دعاه ويكشف السوء جميع التماس دعا edənlərin duasının qəbulu xatirinə müşkillərimizin həll olunması xatirinə peyğəmbər alı peyğəmbərə salavat zikr edir.